Ötən ilin iyunundan tikintisinə başlanılan istixanada artıq məhsul əkininə hazırlıq gedir. Yaxın 20 gün ərzində xüsusi qaydada yetişdirilmiş 65 min ədəd iştil istixanaya gətiriləcək. İstixanada məhsul kakabit adlı bu cür mineral lövhələrin üzərində yerləşdiriləcək. Bir lövhənin üzərində 4 ədəd iştil əkilir və 3 il ərzində o fasiləsiz istifadə olunur. İstixanada bütün il boyu məhsul yetişdirmək mümkün olacaq. Bunun üçün avtomatik havalandırma və isitmə sistemləri quraşdırılıb. Eyni zamanda suvarma sistemi də avtomatik şəkildə idarə ediləcək. İlk əkin üçün istiyə davamlı pomidor sortlarından istifadə olunacaq. Payız və qış mövsümündə isə həmin şitillər yeni növlərlə əvəzlənəcək. Bu isə rayonda yeni iş yerlərinin açılması deməkdir. Hal-hazırda 25 fəhlə işləyir. Gələcəkdə bu fəhlələrin sayı 40-50-yə qədər olacaqdır. Panikin içində işləyənlər. Ondan sonra fəhlələr üçün yeməkxanamız, razlı balkamız, bütün şəraitlər fəhlə üçün yaranılır. Oktyabrda istixanadan ilk məhsul əldə etmək planlaşdırılır. Gələcəkdə obyektin sahəsi əlavə olaraq kitabında 5-3 hektara qədər genişləndiriləcək. Güşən Aslanova, Ruslan Herayev, Fərid Rafiqoğlu, Şəki.